Və sonda Göyçay rayonunda əhalinin tibbi müayinəsi davam edir. Rayon mərkəzi ilə yanaşı kəndlərdə də bu iş həyata keçirilir. Bu məqsədlə xüsusi həkim briqadası Bığır kəndində olub. Kənddəki tibb məntəqəsində ixtisaslaşdırılmış həkimlər əhaliyə xidmət göstəriblər. Sakinlər əsasən kardioloq, nevropatoloq və pediatra müraciət ediblər. Mən ürəyim ağrıyırdı, gəldim, sağ olsun. Kardiyoqramı da elədilər, yoxladılar. Vəziyyətimin yaxşıdır, qənaət baxış etmək olar. Cəmaatımız da axınlaşıb gəlir bugün hamısı. Yəqin ki, bu xidmətdən bir xeyir tapacaq. Mənim bir başımda təzik var. Onun üçün gəlmişdim. Sağ olsun həkimlər, yaxşı yoxladılar. Yazdılar ki, hansı dərmanlar lazımdır.